Ötən gün Rusiyanın vasitəçiliyi ilə Azərbaycan və Ermənistan arasında humanitar atəşkəsin elan olunmasında ölkəmiz üçün heç bir zərərli və təhlükəli məqam yoxdur. Əksinə, bir neçə istiqamətdə işlər Azərbaycanın xeyrinə işləyir. Politoloqların humanitar atəşkəs razılaşmasına münasibətlərini eşidək. 94-cü ildə Bişkekdə imzalanmış protokol artıq arxadadır. Və hətta burada nə təmas xətti artıq var, nə status quo var, biz artıq buna son qoymuşuq. Yəni, biz uzun müddətli şəkildə heç bir razılaşma əldə etməmişik və müqaviliyə imza atmamışıq. Yəni, bunu hamı bilməlidir. Biz öz əməliyyatlarımızı davam etdirməliyik və Ermənistanı müəyyən qrafik üzrə öz torpaqlarımızı azad etməyə məcbur etməliyik. Əks halda bunlar yenə bizim gücümüzlə, qüdrətimizlə üzləşəcək. Azərbaycan o halda danışıqlara gedir ki, ərazilərimiz işğaldan boşaldılsın. Bu artıq müzakirə predmeti deyil. Azərbaycan öz mövqeyindən heç bir halda geri çəkilmir. Nəzərə almaq lazımdır ki, əgər işğalçı Ermənistan öz zəifliyini görərək Azərbaycan ərazilərini boşaltmağa razı olacaqsa, bu Azərbaycan üçün daha böyük qələbə olacaqdır. Bu həm hərbi, həm də siyasi qələbə olacaqdır. Unutmaq lazım deyil ki, Azərbaycan güc yolu ilə Ermənistanı sülhə təhrik edir. Azərbaycanın strategiyası məhz bundan ibarətdir.